Əsəbi başdağıl olmaz. Adam da öz qızını qaçırdan oğlanı vurar öldürər. Deyirsən yana başqa söhbət var. 100%, milyon faiz. Qızın özündən soruşdum, deyir ki, kaş deməzdim, kaş deməzdim, kaş deməzdim. Ağlayırdı belə. Tahir məsələsi deyirsən başqa söhbət daha. 100% bu qaçırdan da qıza nəsə edeyim. Tahir öbüründə ilə hərəkət eləməz. Xəyanət 14 noyabr saat 22-də Xəzərdə.